Salamlar, bu video dərsi zamanında Rum rəqəmləri haqqında danışacağım. Qədim Romada istifadə olunan bir say sistemidir. Qədim dövrlərdə istifadə olunmuş, orta əsrlərdə müasirləşdirilmişdir və günümüzdə çox da istifadə olunmayan bir say sistemidir. Bunun başlıca səbəbi, bu sistem mövqeysiz say sistemidir, mövqeyli deyildir. Bunun mənası mən sizə izah edeyim. Misal üçün, 2024-cü ildə yaşayırıq biz. Burada olan hər bir rəqəm bir mərtəbəni göstərir. Məsələn, 4 təkliyi, 2 onluğu, 0 yüzlüyü və 2 minliyi göstərir. Rum rəqəmlərində isə mövqey olmadığına görə hesablamalar aparmaq çətindir və bu sistem çox da özünü doğrultmayıb. Bu say sistemində ədədlər latın əlifbasının böyük hərflərlə işarə olunur və bu işarələr də Rum rəqəmləri sayılır. Gəlin başdan biz ilk öncə hansı hərflər var və onların mənasını yazım. Daha sonra sadəcə olaraq bir neçə misal üzərində həll üsullarını göstərəcəm. Düşünürəm ki, bu misal həllərində sizlərə çox faydalı olacaq. İlk olaraq S hərfi vardır. S 0,5-ə bərabərdir. Sonra 1, İ hərfi formasında 1, 5, X 10, L 50, C 100, D 500, M isə 1000-ə bərabərdir. Uşaqlar, Rum rəqəmləri ilə yazıla bilməyən yeganə ədəd 0-dır. Eyni zamanda Rum rəqəmləri ilə eyni bir ədəd 3 dəfədən çox təkrarlana bilməz. Hər hansı bir hərf 3 dəfədən çox təkrarlanıb yazıla bilməz və həmçinin V, E, D 2 dəfədən çox təkrarlanıb eyni ədədin içərisində yazıla bilməz. Belə bir qaydamız vardır, bir daha deyirəm. Eyni bir hərf 3 dəfədən çox təkrarlana bilməz. V, E, D bir ədədin içərisində 2 dəfədən çox təkrarlana bilməz. İndi bu misalların həllinə dair çox sadə bir misal növü göstərim. Məsələn, siz keçən il 4-cü sinifdə oxuyurdunuz. Bu il 5-ci sinifə keçdiniz. Gələn il 6-cı sinifdə oxuyacaqsınız. Bəs nəyə görə bu belə yazılır? Diqqət yetirsəniz, 5 böyük ədəddir. 1 5-dən kiçikdir. Əgər sol tərəfində gələrsə, 5 çıxılsın 1-ə bərabərdir, yəni 4-cü sinif. 5-dən sonra gəlirsə, sağ tərəfində kiçik olarsa, 5 topla 1-ə bərabərdir, yəni 6-cı sinifə bərabərdir. Bunun biraz da çətin formaları vardır. Həmin misalların həllini yazacağım indi. Məsələn, C, M, L, X ifadəsi verilibdir. Bu ədədin neçəyə bərabər olduğunu göstərin deyir. Burada diqqət yetirsəniz, C, 100-ə bərabərdir. M, 1000, L, 50, X isə 10-a bərabərdir. Baxın, qayda budur. Sol tərəfində olduqda çıxılır, sağ tərəfində olduqda isə toplanılır. 1000, solunda 100 var. Ona görə 1000-dən 100-ü çıxırıq. Elədimi 900? 50 və 10. Bunlar artıq normal olaraq toplanılır. 1000 çıx 100, 900, 950, 960. Bu bərabərdir 960-a. Bu qədər sadə. Növbəti bir misal. D, X, L, V misal üçün. Belə bir misal verilib, deyib çevirir. D neçəyə bərabərdir? 500-ə. X 10-a. L 50-yə. V-də 5-ə. Diqqət edin. Əgər solunda kiçikdirsə çıxılır, sağında kiçikdirsə toplanılır. Belə bir halda isə 500-dən sonra 10, daha sonra 50 gəlir. Demək, biz 50-dən 10-u çıxmalıyıq. Çünki solunda kiçiyi var. 500 olduğu kimi qalır. 50 çıx 10. 40. 500. 45. Bərabərdir 545-ə. Bu qədər sadə. Növbədə belə bir misal qeyd edəyim. M, C, X, L, V. İki dənə də xəl. A. Fikir verin. M neçədir? 1000. C, 100. X, 10. L, 50. V, 5. Bunlar isə 1, 1. Diqqət edin. 1000-dən sonra 100 gəlir. Ona görə toplanılır. 1000 topla 100. 1000, 100. Sonra 10 gəlir, daha sonra 50 gəlir. Biz bilirik ki, 50 10-dan böyük olduğundan birinci çıxmalıyıq. 50 çıx 10, 40. Deməli, 1000, 100, 40, 5. Bu bir xətlərdə artıq əlavə olunur. 1100, 45, 46, 47. 1100, 47-yə bərabərdir. Ümid edirəm, başa düşdünüz.
Yine de başka bir misal nümunesini göstermek isteğiyle. Mesela bize verilir ədəd Rum rəqəmlərinə çevrilir. Elə olsun 2024-cü ilimiz. Fikir verin. Birinci bizə lazımdır 2000-i yazma. 2000-i qeyd etmək üçün M qeyd edirəm. Artıq 2000 oldu. 24 yazmaq üçün burada 0 bizim üçün rol oynamır. 24, 22 dənə X və 4. Bu şəkildə 2024-də bərabərdir. Başqa bir misal. Məsələn, 193 yazın deyir. 100 yazmaq üçün C. İndi 90 yazmaq üçün siz X-ləri götürüb 10-10 yazmaq doğru deyil. Yəni, o qədər yazmaq mümkün deyil onsuzdakı. Başqa hansı yollar var? Fikir edin. X və C yazsaq, 100 çıxılsın 10, 90-a bərabərdir, deyil mi? Və yaxud da L, X, X, 4 dənə X yazmaq üçün 90 olmalıdır. Onda belə yazmalıyıq. C, X, C, 190, 3-ü də qeyd edirik. Başqa bir misal nümunəsi qeyd edəmək istəyirəm. M, D, C, X, V qeyd olunur. Bunun neçəyə bərabər olduğunu tapdır. M, 1000-ə bərabərdir. D, 500-ə bərabərdir. C, 100, X, 10, bu da 5. Görürük ki, sağ tərəfində hamısı kiçikdir. Ona görə sadəcə olaraq toplayırıq. 1000, 1500, 1600, 1660, 1665. Belə. Biz sadəcə olaraq bunları dəqiq olaraq bilməliyik. Demək olar ki, istifadə olunmur. 1, 5, 10, 50, C, 100, D, 500, M, 1000. Latın dilində bunların hamısının hərfi mənası var. Bu simvol olaraq belə götürülmüşdür ki, 1, 1 barmaq, V, 1 ədəd açılmış ovuç, X, 2 ədəd açılmış ovuç, L, latın dilində quinquagata sözündən götürülür, C, centium, M, millədir. Siz min olaraq da yadda saxlaya bilərsiniz. D isə demilə olaraq götürülür, minin yarısı mənasında. Əsas məsələ biz bu simvolları ayırt edə bilək və misal həllərində tətbiq edə bilək. Sol tərəfində kiçik olarsa çıxılır, sağ tərəfində kiçik olarsa toplanılır. Başqa bir sadə misal, məsələn, MD yazsa 1500, D, C yazsa 500 topla 100, elə deyil, 600, əgər yazsa C, L, 150, bəs sol tərəfində yazılsa necə olardı? Burada məsələn, sol tərəfində C, D yazmaq doğrudurmu? Əlbəttə ki, doğrudur. 500 çıxı 100, 400-ə bərabərdir. Amma burada yazmaq biraz məntiqsizdir. Çünki 1000 çıxı 500 ilə 500-ün özünə bərabərdir. Yenə də bilin ki, solunda olduqda çıxmaya, sağ tərəfində olduqsa toplamaya bərabərdir. Bundan bu qədər. Bir sualınız olan yararlarsa mütləq şərhlərdə qeyd eləməyi unutmayın. Növbəti video dərslərində görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.